Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Burada bir uzun sual var. Bu sual dəfələrlə təkrarlanıb. Məzmunu ondan ibarətdir ki, yəni namazlarda insan öz dilində, qeyri-ərəb dilində, yəni dua edə bilərmi? Və keçən cavablarda da dəfələrlə demişik ki, məsələ ixtilaflı məsələdir. Məsələdə 3 dənə məşhur rəy var ki, insan duanı namazda qeyri-ərəb dilində edə bilərmi, edə bilməzmi? Geniş ixtilaflı məsələlərdən biridir. Birinci rəy odur ki, mütləq şəkildə olmaz. Namaz sözləri, namazda olan bütün sözlərin hamısı ərəbcə olmalıdır. Birinci rəy budur. İkinci rəy var ki, məkruhdur. Yəni, namazı batil eləmir insan dua eləsə, lakin bəyənilmir. Üçüncü rəy də var ki, əgər icazə, əgər ərəb dili bilmirsə, öyrənməkdən acizdirsə, onda o zaman öz dilində eləyə bilər. Əgər ərəb dili öyrənməkdən aciz deyilsə, onda o zaman qeyri-ərəb dilində etmək olmaz. Bu fikirlərin hamısını Şeyx İslam İbn Teymiyyə gətirir İqtida Sıratıl Müstəqim kitabında. Həmçinin bir qismini də bu fikirlərin Böyük Fətvalar kitabında zikr eləyir. Bu məsələnin ilgili həmçinin başqa məsələlər də var ki, yəni burada qəsd olunan sünnədə gələn dualardırmı, yoxsa insanın özündən, öz ağlına gələn istədiyi şeylər duasıdırmı? Bəzi elm əhli burada deyir ki, nəzərdə tutulan öz dilində, yəni sünnədə əsli varid olan, sünnədə varid olan duaların tərcüməsini, yəni insan öz dilində eləyə bilər. Bəzi elm əhli bunu şərt görür. Xüsusən də, məsələ, Hənəfilərdə məşhurdur məkruh olmağı ilə ilgili. Çünki Ömər ibn Xattabdan əsər var ki, Ömər ibn Xattab radiyallahu anhu bəyənməzdi və yaxud da kərik görərdi qeyri-ərəb dilində namazda nə isə deməyi. Və deyirlər ki, Hənəfi alimləri bu şamildir duaya və qeyri-duaya. Amma icma məsələsidir ki, Quranın tərcüməsini insan deyə bilməz. Quran sadəcə bilirsənsə ərəbcə oxunmalıdır. Deməli, burada Hənəflərin gətirdiyi dəlillərdən biri Ömər ibn Xattab radiyallahu anhudan ki, o qeyri-ərəb dilində sözlərin namazda işlənməyini bəyənmirdi. Və bu bəyənmirdi kəlməsində də ixtilaf var Hənəfi məzhəbində. Kimisi deyir ki, yəni bəyənmirdi, o mənadadır ki, namazı batil eləmir, xoşa gəlmir. O birisə deyir ki, yəni ki, mənası odur ki, haramdır. Hər halda məsələ gördüyümüz kimi ixtilaflı məsələdir. Kimsə bu məsələ ilə ilgili olar ya olmaz, kitab və sünnədən açıq-açıq dəlil gətirə bilməz. Çünki bu barədə vəhi yoxdur. Məsələ ictihad məsələsidir. Məsələ ictihad məsələsidir, elm əhlinin ictihadıdır. Və ehtiyata qarşı da dedik ki, yəni ki, sünnə namazlarında hökum biraz fərqlidir. Məsələ, sünnə namazını insan otura qıla bilər, hətta səbəbsiz yerə, sadəcə savabın yarısını alır, miniyin üzərində qıla bilər, sonra hətta qeyri-qiblə tərəfə dura bilər. Və bu baxımdan sünnə namazlarında bunun hökmü daha yüngüldür. Sadəcə ehtiyata qarşı, demişəm ki, fərz namazlarında ehtiyata qarşı ərəb dilində deməyə bacarmaq lazımdır. Ehtiyata qarşı, çünki məsələ ixtilaflıdır, hətta müsəlman ixtilafdan çıxsın deyə. Allahu aləm.